Azərbaycanda orta maaş alanlar necə yaşayırlar? Dövlət Statistika Komitəsinin keçən ilin oktyabrında olan məlumatına görə, orta aylıq əmək haqqı 540 manat olub. Bu da əvvəlki dövrlə müqayisədə 2.8% artım deməkdir. İqtisadi təşəbbüslər mərkəzinin sədri iqtisadçı alim Qubad İbadoğlu hesablayıb ki, əslində Azərbaycanda orta aylıq əmək haqqı tempi aşağı düşüb, çünki 2016-cı ilin eyni dövrü ilə müqayisədə 2017-ci ildə artım 6.4% olmuşdu. Qubad İbadoğlu deyir ki, Azərbaycan da orta aylıq əmək haqqı nefti və qazu olmayan Ermənistandan 1.45, Gürcüstandan isə 1.3 dəfə azdır. Hazırkı orta əmək haqqı Danimarkadan 18.5 dəfə, Norveçdən 16.5 dəfə, Hollandiyadan 10 dəfə azdır. Müdəfərlərlə müqayisə etmişəm, içə çıx deyim ki, bir çox Avropa birlərlərində cari açıq məhsulların qiyməti ilə Azərbaycanın qiymətləri arasında elə bir ciddi fərq yoxdur. İstənilən halda, hətta Azərbaycanın Rusiya ilə, Qazaxstanla, yəni bu da postsovetin enerji resursları ilə zəngin olan ölkələrdir. Müqayisə edəndə Azərbaycanda orta aylıq nominala məqbul Rusiya'dan 1, 1.85 dəfə, Qazaxstandan isə 1.5 dəfə aşağıdır. Hesablamalar göstərir ki, Rusiyada yığım daxili məhsulun 45%-ndən çoxu, Qazaxstanda yığım daxili məhsulun 30%-ndən çoxudur əmək haqqına yönəldiyi halda Azərbaycan da bu göstərici üm daxili məhsulda 20%-dən də aşağı səviyyəni xarakterizə edir. Quba Dipadoğlu hesab elir ki, orta aylıq əmək haqqının azalması əslində devalvasiyanın nəticəsidir və Azərbaycan iqtisadiyyatı geriləməkdə davam edir. Bəs orta aylıq əmək haqqı alanlar nə düşünürlər? Bakıda informasiya texnologiyaları mütəxəssisi Seyid Kənan Bağrov deyir ki, ayda 400 manat maaş alır. Bu flonun tək özünə çatır təxminən 400 falan bəs eləyir amma yəni belə deyim də mən indi ailə ilə deyirəm təkəm və ailə ilə yaşayıram deyə yəni bəlin bəs eləyir amma ailəm olsa və başqa məsuliyyətlərim hə onda azca çatmayacaq bəs siz necə fikirləşirsiniz orta bax və ya rahat yaşamaq üçün nə qədər pul lazımdır şərh bölümündə fikirlərinizi yaza bilərsiniz bir azdan bu mövzuda yenidən qayıdacağıq hələlik günün başqa xəbərlərinə keçək canlı yayım qayıdaq azərbaycanda orta aylıq maaş mövzusuna ölkədə orta aylıq əmək haqqının artım tempi keçən il əvvəlki illərə nisbətən aşağı düşüb iqtisadçı qubad ipadoğlu deyir ki hazırda azərbaycanda orta aylıq əmək haqqı nefti və qazı olmayan ermənistandan 1.45 gürcüstandan isə 1.3 dəfə pastdır. Orta aylıq əmək haqqı ölkə iqtisadiyyatının inkişafının əsas göstəricilərindən biridir. Bu azalmaya baxmayaraq hakimiyyət rəsmiləri nikbin bəyanatlar verir. Məsələn, prezident İlham Əliyev yenil il çıxışında deyib ki, iqtisadiyyat inkişaf eləyir. Bu gün Azərbaycan iqtisadi inkişaf baxımından heç kimdən aslı deyil. Azərbaycan iqtisadiyyatı müstəqil siyasətdir, iqtisadiyyatdır və bizim müstəqil siyasətimizi gücləndirən amildir. Bu il ümumi daxili məhsul artır, qeyri neft sektoru artır, sənaye istehsalı artır. Qeyri neft sənaye sektorunda isə artım 9%-dən çoxdur. İxracımız təxminən 40% artıb, ölkə iqtisadiyatına 10 milyard dollar sərmayə qoyulubdur. Prezidentin bu fikrinə əks olaraq müxalifətdəki Real partiyasının icra katibi iqtisadçı Natigcəfərlidəyir ki, ümumi daxili məhsul keçən il cəmi 1% artıb ki, bu da çox cüzi artımdır və çartım sayılmaya da bilər. Onun sözlərinə görə Ermənistanda ümumi daxili məhsul 3%, Gürcüstanda isə 5%ə qədər artıb. Azərbaycanın iqtisadiyyatı ümumilikdə 2014-cü ilin sonunda neft ucuzlaşmağa başlayandan sonra zəiflədi. Tənqidçilər və beynəlxalq maliyyə qurumları hökumətə tövsiyə edirlər ki, iqtisadiyyatda sabit artırmaq üçün qeyri neft sektorunu inkişaf ettirsin, neftdən asıllığı azaldsın. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.